Uşaqlar, indi isə mövzumuzla bağlı bir neçə tapşırıqla tanış olaq. Birinci tapşırığımız bioloji imladır. Boşluqları doldurmalıyıq. Biologiya elmi canlı orqanizmlərin həyat proseslərini öyrənir. Bitkilərin quruluşunu və inkişafını öyrənən elmə botanika deyilir. Heyvanların həyatını öyrənən bioloji sahə zoologiya adlanır. Genetika canlıların genetik xüsusiyyətlərini və onların nəsildən nəslə ötürülməsini öyrənir. Mikrobiologiya, bakteriya, virus və göbələkləri öyrənən biologiyanın sahəsidir. Digər tapşırığımıza keçək. Elmi problemlərin həllində tətbiq olunan elmi metodun ən mühüm addımları aşağıdakı sxemdə göstərilmişdir. Bu ardıcıllığın düzgün olması üçün rəqəmlərdən hansı ikisinin yerini dəyişdirilməlidir? Problemlərin müəyyən edilməsi, müşahidələrin aparılması, təcrübələrin aparılması, fərziyyələrin irəli sürülməsi və nəticə çıxartmaq. Əlbəttə ki, burada biz öyrəndiyimiz kimi birinci müşahidə aparmaq lazımdır. Müşahidə apardıqdan sonra problemlər müəyyən edilir, buna uyğun fərziyyələr irəli sürülür, təcrübələr aparılır və nəticə çıxarılır. Demək ki, doğru cavablarımız 2 və 1, 3 və 4 rəqəmlərinin yerini dəyişməklə olacaq. Doğru və yanlış fikirləri qeyd edək. Biologiya elmi yalnız heyvanların həyatını öyrənir. Əlbəttə ki, bilirik ki, biologiya elmi canlıların həyatını öyrənir. Ona görə bu fikrimiz yanlışdır. Zoologiya bitkilərin quruluşunu və onların inkişafını öyrənir. Bildiyimiz kimi, botanika bitkilərin quruluşunu və onların inkişafını öyrənir. Bu fikrimiz də yanlışdır. Bioloqlar canlıları öyrənərkən müşahidə və təcrübələrdən istifadə edirlər. Bəli, bu fikrimiz doğrudur. Genetika irsi xüsusiyyətləri və onların nəsildən nəslə ötürülməsini araşdırır. Bəli, bu fikrimiz də doğrudur. Dərsimiz sona yetdi. Sağ olun, uşaqlar.